Küresel travmanın. Beş köyün evi, veriyorum. İstemem eşliğimi. Yakında da aram. Kimdi ki sen gelir? Sen anlamadın kim? Söz soruşturma ne? Ha, soruşma! Alo? Tural, salam necesin? Sağ ol Lale, sen necesin? Ben başta narahat elədim. Güzel hala buradan çıxandı dedi xəstəxanadasan. Nəsə olub, narahat oldum sən üçün. Yo yo, narahat olma. Özüm üçün getməmişdim xəstəxanaya. Mən yaxşıyam, narahat olma. Yaxşı Tural, əsas oldu sən yaxşısın. Özünü qoru. Sən de. Sağ ol. Görəsən kimdi bu Lale? Yani bir zəngindən üzündə güllər açdı. Bütün üz ifadən dəyişdi. Necə yani, kimdi? Vaqif müəllimin qızıdır da, mən də onları da işləyirəm. Belki gözüm aydın Vaqif müəllimin qızıdır, o səndən niyə maraqlanır, hə? Adam da maraqlanır, mən... Hı? Mama onlarda olanda mən xəstəxanadan zəng eləmişdim, o da elə bilib ki, yəqin mühəlləs... Bir deyək ki... Mən niyə sən hesabat verəmi? Çünki mən sənin yoldaşınam, sən o hesabatı mənə verməlisən, bildin? Pa! Hə? Top xəstəxanaya getmişsən, ona nə aidiyyatı var bunun? Niyə görə sənə görə narahat olmalıdır, hə? Ha qız, necə yani, niyə? Lale həm də bizim qohumumuzdur da. Niyə narahat olacaq? Sən ağlınız qohumlarıma getməsin, ha, bilin? Narahat olma, mənim qohumlarım sizdən sadiqdirlər, hə? Bu? Mənim dəxli yoxdur, o qız sənin qohumumdur, ya nədir, mən bir də belə şeylər görməyim. Ay, sənə görə narahat oldu, ya nə bilim, nə, sən evli adamsan, bildin? Samaya, sən dəlisən, dəli, başqa heç nə, dəlisən sən. Hə, yaxşı olsun, mən dəliyəm, amma mən sənə sözümü dedim. Olar. Gel. Arif əmi. Buyurun. Görün buna ne diyeceksiniz? Bu nedir böyle? Siz bakın sonra diyeceğim ne oldu ona. Ya baktım ne olsun? Orada kimin imzası var? Davud'un. Nedir ki? Heh, Davud'un. Bayağı ben o otaktan çıkanda özüme söz verdim ki, bir de gelip Davud'dan şikayet edemeyeceğim. Ama ben o gördüğüme göz yuma bilmərəm. Gözümüzün içine baka baka istifade edeyim. Hayat, sen yine başladın. Başlamadım, Vaqif əmi. Bir kulaq aslında mənə. Bax, əlimizdəki kağızda yazılıb ki, güya 7 qutu qab şampunu gətirilib bura. Mən getdim, ambarda baxdım. Orada 3 qutu var idi. Ora kim qol çəkib? Davud müəllim. Dəqiqdir? Bəli. Deməli, nə çıxır? Belə çıxır ki, bu ya qab şampunlarını aparıb evinə, ya da ki, heç gətizdirməyib. Elə qol çəkib, pulunu silib. İndi aydınlaşdıraq. Bəli, Vaqif müəllim. Ardaşan, evdəsən? Hə, elə çıxırdım, nəsə oldu Vaqif müəllim? Nə olur, bax burada. Qayma mənim əlimdədir. Baxıram ki, 7 qutu qabuyan şampun alınıb. Amma ambardar deyir ki, məndə 3 qutudur. Bək, bu 4 qutu nə oldu? Vaqif müəllim, mən onu gələndə deyəcəkdim, heç sizə xəyal deyib sizə.
Sənin neyvə lazım, mənə kim nə dedi? Sən mənim sualıma cavab ver. O dörd qutu haradadır? Vaqvay, bu kağıza fikir verməyin. Elə üç qutu gətizdirmişəm. O hesabat vaxtı deyəcəkdim sizə. Başa düşmədim. Necə, orada yazılıb 7 qutu, amma sən 3 qutu almışsan. Bu nə deməkdir? Birisi biraz çox olanda çox işlədirlər. Deyirəm, israfçılıq olurdu. Yəni elə dedim, yarısını aldım, verdim onlara. İndi 4 qutunu da gələn həftə gətizdirəcəm. Siz o çaşdırıb, sənətləri. Aydın oldu. Yaxşı, gələrsən danışarıq. Sağ ol. Nə dedi? Deyir ki, israfçılıq olur. Ona görə mən özüm 3 qutu gətirdirdim ki, 4 qutunu da gələn həftə gətirsinlər. Necə ola bilər bu? Axı o 7 qutuya qol çəkib ora. Deyir ki, rəqəm səhvi var, ona fikir verməyin. O 4 qutunun pulu deyir məndədir. Hə, lap yaxşı. Qoy bu qayma qalsın məndə. Xəyalın işini 100% qurdalayıb. Başqa çarə yoxdur da, gerək bunları qaytarım. Gülşah! Gülşah! Ne olub da bu? Ne olub? Az emanet anı. Ne emanet? Az ne emanet ne daha pulları deyirəm de yerində yoxdur. Ne inəmsən pulları? Ya ne olub ne pul? Az sen nənəm şkafın sıra pul koymuştum. Ben yoxdur indi orada. Az cavab ver anı pula! Orada pul var idi ki, var idi ki orada pul. At deyil var idi, deməli var idi da. Nə qədər idi ki? Az neyvə lazım nə qədər idi? Yoxsa bilim də 300 idi, 500 idi. Az 300-500-dən 15 min pul var idi orada. Neynəmsən bunları ara qoymuşsan? Davul, o qədər pul səndə hardandır idi? Amma həm də öyrə idi, əmanət idi. Bax, xaxın pulu. Hələ, az neynəmsən bunları cavab ver məni. Valla bilmirəm, mən görməmişəm. Az bilmirəm nə də? Neynəmsən pulları, cavab ver mənə. Başə qardaşıma vermişsən ha? Hə? Hasan be! Yok yok yok! Davut kurban olun bırak! Ha boğuldu! Aaa! Ben ne kalacağım be? Şahım hatasız kalacağım. Şahıma yekelerende ne diyeceğim diyeceğim ki? Tural atanı! Ay dur da kurban olun beste bədbəd danışma. Niye pis şeyle fikirləşirsən? Elə denən ki, bax ərim sağ salamat çıxıb gələcək. Uşağımı sağ salamat qucağıma alacağım. Elə anca bədbəd pis pis danışırsan. Bəsdir də. Sənin ne bir iş nedir? Can verən sənin ərin deyil ha. Ha oğlun da git darmadının yanına. Ve benim uşağım yetim kalacak. Görüm sen de. Ona bəsdi qarğış elədin. Bəsdi. Tural kefdə deyil. İt kimi peşman elədiyinə. Nə qədər fikir eləyib uşağam. Yalan danışma. Peşman zaddı. Göz çıxıb gedərdi bu Qarabağadan. Germaniyə gedərdi. Heç nə demirəm, uşağımla tutsun sizi. Ay Allah, ürəyim partladı mənim. Ay Allah, bəsdi də, bəsdi. Gör kimdir də? Alo. Mənim Aydın arvadı. Xəstəxanadandır. Nədir? Nədir yana alıb bizi təcrübədə? Mən mənə görəm. Nə? Aydın ölüm. Ne? Eyimiz yıkıldı. Diyan görün. Eyimiz yıkıldı. Alın sakin ol. Aydın eşitlerim sakin. Eyimiz yıkıldı. Ne oldu buradan? Hay Allah, eyimiz yıkıldı Aydın. Durna sakin ol. Durna. Eyimiz yıkıldı hay Allah. Tural Aydın. Ne?
qəlbinə nəsə olub deyir, hapistəşib. Ah, qarnı. Ay, ah, biz indi gəldik, indi gəldik. Ay Allah, ay Allah, Samirə nə oldu? Dur, dur, mənə bax, mənə bax. Aydın, heç nə olmayıb, bir halı pisləşib. Tura, maşını hazırla, tez ol, bunu aparaq həkimə. Dur, və özünü öldürəndə belə olacaqdır. Qalx, ayağa, qalx, qalx, gedək həkimə, qalx. Ay Allah, bax. Ay Allah. İndi deyirsiniz, yəni, bu səhvən olub, bunlar... Davuddadır. Bəli. Vaqif əmi, inciməyin sözümdən. Amma siz ona çox inanırsınız. İnsan nəyə qol çəkdiyini yəni bilməz. Xəyal, bu işdir. Adam səhv eləyə bilər. Mən tapşıraram Davuda, bir də belə səhvlərə yol verir. Valla siz bilən məsləhətdir. Amma siz ona çox inanırsınız deyə, onun ayağı yer alır. Hər dəfə səhv eləyəndə düşünür ki, Vaqif müəllim fikirləşəcək ki, mən təzəyəm də, düzələrəm, öyrənərəm. Ona görə də istifadə eləyir. Xəyal, mən nəyə nə olduğunu yaxşı bilirəm, şad edirəm. Səni də çox gözəl başa düşürəm. Sən iş üçün çalışırsan. Amma mən Davuda inanıram. Bilirəm ki, o məni anlatmaz. Anlatmaz. Yaxşı yadmaq işte. Nale ilə sizin aranızda bir incirli zad yoxdur ki. Yox. Nə olub ki? Neçə gündür bir kəf görürəm onu. Söz də soruşuram, cavab vermiş. İncitməmsən ki onu? Yox. Niyə incidim ki? Bax, həmin. Həyal, bax ha. Sən bilirsən ki, Nale mənim üçün nə qədər dəyərlidir. Onun xətrinə dəyirsən. Bax, həmin. Lale mənim üçün də dəyərlidir. Narahat olmayın, incitmərəm onu. Elə bugün gedib götürəcəkdim onu. Onda sən get. Yaxşı, nəsə lazım olsa zəng edək. Yox, narahat olma, heç nə lazım olmayacaq. İndi Davud gəlir də, olsun da. Yaxşı, sağ ol. Sağ ol. Az düşün mənə deyə, neynəmsən bunları, qardaşı övərin sən? Davud, burax da qızın, boğursan axay, balam. Allah, heç kimi heç nə verməmişəm, mən götürməmişəm. Yaxşı da Davud qurma olun, burax, burax, bir dəqiqə burax. Ay başına dön, bir dəqiqə deyən. Ay, deyən da, boğdun ki qızı. Atamın qəbrinə anında olsun, sənə deyirəm, bu saat pulunların yerini deməsən, sən kişövü qulağın boyda eləyərəm, ha. Hayranımsən bunları! Yaxşı da Davud, bir aydınlaşdıraq da. Qızım, sən götürmüsən? Mən götürməmişəm, mən heç bilmərdim orada pul var. Nəsə yalan deyirəm. Yaxşı da, bir dəqiqə deyən, yaxşı, yaxşı, bir dəqiqə deyən. Sən bu qardaşın xəstədir. Bəlkə anan deyib sənə ki, pulu götür, müalicəyə verək. Zöhrə xala, deyirəm ki, mən götürməmişəm, qardaşım da xəstə deyil, anam yalan demişdir sizə. Bizə yalan deyir, ana. Hə? Mən bir təəccüblənmirəm ki, təəccüblənmirəm. Güzar, digər, sizdən nə istəyirsən gözləmək? Azal söhbətinə seyirdi, bir dəqiqə deyən gör, mənim başımı xarab eləməyin. Sən götürmüsən, bilirəm. Atamın qəbri üçün döymərəm səni, pulların yerindir. Atam qəbri əlimi vurmaram sənə, pulların yerindir. Pulların yerindir! Valla bilmirəm, mən götürməmişəm. Deyir, mən götürməmişəm da. Söz soruşacağım, mən sənlə. Soruş. Mənim şərfim var idi, göyrəkdə. Sənə də xoşuma gəldi, yadında. Onu sən götürməmsən, hə? Yox, götürməmişəm. Deyirəm, birdən indi özündə olmamsan, nə bilim ki, kimi gəzirsən bütün günü. Bəlkə qarşıdırmısa paltalarının arasını qoymuşsan, hə? Artıq dedim ki, götürməmişəm də. İnanmırsansa özüm bax. Qoy, baxın da. O Davudun paltaları da orada olmaz. Davud olacaq. Mən paltalarımı baxdım. Yoxdur. Ha, yox, yoxdur. Yoxdur, Gülsüm adı olar. Arzu! Arzu girmişdi otağa, götür pulları!
özü ver lan. Dur lan, ne kim olsan. Kime eliyim balam, hayırsa da olmasın. Olmayacak, dur lan, olmayacak. Biz sen yanında ev. Sakit ol sen. Ne ne olmayı ne yaparak? Allah sen özün ki vay Allah bizi pişman eleme. Yok bak sen telefonu ona niye verirdin ama? Sen başın karaptı. Ben niye verdim ona telefonu? Öz telefonu yoktu. Numarasını verip de yerdim. İnşallah keşin olmaz ona. Eğer ona bir şey olsa, eğer o uşağa bir şey olsa biz durmanın dilinden kurtarabilmeliyiz. Aa buna bakayım. Dağın temiz yardımdan çıkıp gidip hekimle danışım. Gözlem anlayacağım. Sen yok. Sen burada ol. Birden bir haber çıkar. Nasıl olsa bana zeng el edin. Gel sen götürür müsün nasıl bunları? Ben götürmemişim. Ben götürmemişim. Az beş Gülşen ne deyir? Düzün diye götürür müsünse kaytar. Bacın öyle şey mi yer? Yok yok yok. Az bir de adam düz sözlü mü bu evde? Pulu da elinden koyabilmirsen bu evde. Az mənim deyil, cəmaatın əmanəti deyil. Amma mənə dəli eləməyin, az hara qoymuşsunuz pulu? Mən bu işin axırına çıxacağım, çıxartın qoyun pulu stolun üstünə. Mən cəmaatın pulun qaytarmalıyam. Başa düşürsünüz məni, cəmaatın pulun qaytarmalıyam. Günah sənin özündədir, cəmaatın pulunu mənim evimdə ne işi var? Az onun sənin dəxli yoxdur pul, nə qoymuşam? Az hara qoymuşsan pulları, cavab ver mənə. Arzu eləməz. Ha, arzu eləməz. Sen de bile ne iş kızıştırırsan şahı. Çünkü o eliyip. Hardan bilirsen? He? Sen hardan bilirsen? Gözünden görmüşsen? İş üstünde tutmuşsan onu. Gözünden görmüşsen? Değil, girip ne otağımıza da? Girip kurtarağım otağda da? Yaxşı o götürmedi. Bu götürmedi. Ben götürmedim. Üstü bunlar he? Az benim başımı harap edemeyin he? Hanı bunlar? Ben götürmemişim. Sen götürmüşsen. La da boynu var. Öyle bile ki ben götürmüşüm. Hazır geç hiç danışırsan hemen harcan götürdüm hemen ha ağzıma gelen de harcımsan. Sen geldin girdin bizim otağa ne aktarırdın? Dağıldın pantolonların içinde aktarırdın. Ha sen de benim pulları aktarırdın. Az şerfimi aktarırdım da aktardım tapmadım çıktım gittim de. Ha, sen şerfimi dağıldın pantolonların içinde aktarırdın. Az ben ne bileyim dağıldın pantolonları harcadın. Şüphanirdi de açtım gördüm ki aktardım şerfi gördüm tapı bilmirəm de. Sen de öldürmüşsen elab. Ne evin işimiz var atın arzun üstüne. Gittim arzun ben bastarsın. Az buraya gel dönmanı dedi sana buraya. Yaxşı da davul kurban olum yaxşı sakit ol sakit ol. Ürək sınıqdır düşmə üstünə. Az ben cəmaatın pulunu qaytarmalıyam e. Cəmaatın pulunu qaytarmalıyam. Başa düşürsən məni. Ben hiç başa düşmürəm ben aydınlaşdıracağım da. Belə qoymayacağım kim söhbəti. Hələ bilmək olmaz bu işin altından kim çıxacaq. Mənə elə baxmayın. Mən hiç bilmirdim bu evdə pul var. Ne oldu sana? Bir haber var. Hiç de demeyeyim ben. Daim yakışadı. Ondan arkayın oldum. Onu da zenginlemiştiler ha. Özü durma ya. Demiştim ki bana zenginlesinler. Ne oldu da bir işiydi. Tesadüfen durma götürdü. Bak, mənə deyən lazımdır ki, mən o alçağın niyə axı bulaq asıram, e? Hamısı, gəlin... Kimə deyirsən, kimə deyirsən sən, nə alçaq? Davud'u deyirəm, dəm ama, getdim işte Davud mənə əsəbləşdi, dün məni özümdən çıxardın, hani Davud uydu, dəm ama. Dedi ki, dayın sənin videolarını yayıb, mən də özümdən asıl olmadı, gəldim evə... Ay, Turan, hamısından çox əsəbləşən mənəm, indi durum camadı bıçaqlayım, hələ əsəbləşdiyim adamı durum öldürüm. Gəli, mən onu deşi deşi eləyərdim, bax. Haa, eləyərsən sən, mənim öyrəşim. Sən eləyərsən, kəs səsimi, özü də elə al biraz. Görmürsən, bu əzaf gedib Nərmin eləşir, hə? Ay, Tural, Tahirə düz başa düşməyib. Mən getdim, öyrəndim hər şeyi. Elə bir şey olmayıb, ola da bilməz. Sən bilmirsən, elə şey olsa Nərmin orada saxlayarlar, bir dəqiqə də saxlamazlar. Ne olur olsun o kız bir dəqiqədə olsa bizim evimizə ayaq basmayacaq, eşitdin məni? Heç gəlmək fikri də yoxdur. Narahat olma. Cəhənnəm olsun. Ay həkim, həkim, bir dəqiqə dayanın. Durma necədir? Vəziyyəti necədir? Uşaq necədir? Əsas onu deyin. Narahat.
rahat olmuyor. Görünür ki çok stres geçirdi bir de. Sakitleştirici vurmuşuq. Elimizden geleni eləyirik. Çok sağ olun ay doktor. Allah sizden razı olsun. Elə eləyin ki uşaq heç nə olmasın. İnşallah yaxşı olur. İnşallah. Sağ olun. Sağ olun. Yalvarmaqdan da bir tər olur. Yani, ama kızdın, ben üstünü kısa eledin bunu. Ağlama çocuk. Pulları sen götürmüşsün. Hara koymuşsansa götür bir. Yok baba ben götürmemişim. Sen götürmüşsen. Gör kime ne deyiri. Kimin başa düşmedi. Mənim otağımda da axtırdım. Şahzatı öğrenmek senin için. Baba. Ben bilmirdim beni alacağım baba. Yürüsüm senin boyu ve elə. Utanmır. Neyin çatmır az bu evde. Oturmuşsan da gül kimi evde. Annem bana dedi ki bunların yanında gidiniz benim alalım. Hayır alamaz bize. Malimin başı batsın. Ev alak. Kül onun başına. Gör kime inandı. Getir bunları. Hara koymuşsa getir bir ihbarı. Kardeşim gözleyir. Yoktu pullar. Aa, sen de yoktu da harası koymuşsan da getir ver. Aparın verim kardeşime. Deyir getirsin versin pulu parmağınla da toxunan da öyrəm ona. Ay baba başa düşmürsən sen. Yoktu deyirəm pullar. Bana dedi ki git pulları götür getir ver bana. Ben de götürdüm apardım verdim ona ki o gidip ev alsın. Akşam da gidecekti bunu gelmedi. Çünkü gitti pulları da apardı. Ne danışsan Asen? Hara apardı Asen? Harada gördün halimi? Harada gördün halimi? Ne danıştınız benim haberim olmadı? Ay baba! Ay Allah, ben ne diyeceğim indi Davud'a? Asen ne diyeceğim Davud'a? Az getdi xalxın pulları. Yere soxum senin boyu elle. Elin qurusun elə o pulları götürən yerdə. Mən nə deyəcəm Davuda? Bilmirəm ay baba, bilmirəm. Sesi çıxartma. Sesi çıxartma. Özüm həll edəcəm. Necə həll edəcəksən baba? Görüm. Neçə gündür haradasın? Nə bilim, ey xala. Görmürsən Laləni. Salam. Salam. Xoş gəlmişsən. Sağ ol, sağ ol. Bana gelip çağıracağım indi Laləni. Qoy düşsün aşağı. Bəsi da, alam. Barışın. Bir de daha küsmeyeyim. Aa, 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 aa. Siz barışmamışsınız bey, ha? Ben de onu deyirəm de. Elə bir uşaqdılar. Dağı başı dalaşırlar heç neyin üstünde, küsürlər. Mütləq bir adam olmalıdır ki, bunları düşün ki, barışın da. Eyş. Ablam oldu, qutardı. De ne mənası var küsülü qalmağın? Vallahi adam paxıllıq eləyir bu cəmaatın cavanlarına. Can deyib can eşitirlər hamısı. Ama bizimkilər yox. Vaqiflə danışmaq lazımdır. Düz deyiblər elə. Çox nişanlı saxlamaq olmaz. Bu toyu saxladıqca elə axırda ortadan bir qəmbər qulu çıxacaq da. Xala. Lalənin də dərsləri var da ona görə. Abala. Dərs söz yerində. Onun burada ne dəxli var? Acaba adam sanıyor.
Ve gedirəm çağırırım onu. Qoy gəlsin. Barış. Əvvəl barışsın. Sonra da götür onu. Xəyal, yekə kişisin. Vallahi mən xəcalət çəkirəm. Axı mən sənin xalınam. Belə olmaz axı. Qızla bir maraqlanarlar. Bir gərginəm. Bu qədər gözəl yerlər var. Apar onu bulvarda gəzdir. Kafedə oturun, söhbət. Kinoya apar. Ay sağ ol, ay sağ ol kinoya. Bax, hələ bizim vaxtımızda necə ciddiydi hər şey. Vaqif, bax. Həftədə ən azı 2 dəfə, 3 dəfə apardı mən kinoya. Nizami Kino Teatrına. Orada da seansın ortasında Padmosdan marazına gəzdirirdilər. Stakan çıxdı, elə xoşum gəlirdi ondan. Alırdı mənim üçün. Dirəm, görmədik də bunu Vüsaldan, görmədik. Yaş, mən gedim Lalə'ni çağırım. Lalənin dəhdikləri var əqqə. Avala, istəmir də bu qız səni. Saymır, başa düşmürsən, saymır. Nə düşmürsən qızın dalıca? Mən mi? Yox, mən. Könül, görmürsən neçə gündür danışdırmıram onu? Hə? Bir kişi bildi, ona görə gəlmişəm. Hədə, düz deyirsən. Qaynatavın sözü qanındır. Sən hələ başa düşməmsən ki, mənə Lalə lazım deyil. Yox, niyə başa düşməmişəm ki? Mən çox gözəl başa düşürəm ki, bəli, sənə Lalə lazım deyil. Sənə Lalənin atasının var dövləti lazımdır. Niyə başa düşmürəm ki, burada nə var ki? Neçə dəfə sənə dedim də, dedim gəl hər şeyi ata, çax rəqd olaq gerək burdan, razı olmadın. Bəs sən Allah, mənə problem yaratma. Onda sən də belə danışma. Can, can, xəyal müəllim, bağışda. Xətrifə dəydi, üzr istəyirəm. Səmim qəlbdən üzr istəyirəm. Sən əvvəl belə deyildin. Elə meyriban idin ki, son vaxtlar zəhər tuluq olmuşsan, ha qız? Mən elə əvvəllər də belə idim. Sadəcə olaraq, əzizim, əvvəllər mənim bu qədər problemim yox idi. Sənin sayəndə amma indi problemin dalıyca gəlir. Çıxa da bilmirəm bu zibillərdən. Demir, əvvəllər artistliyə eləyirdim. Problem. Kimə görə eləyirəm bunları, hə? Kimə görə eləyirəm, könüm? Sənə görə eləyirəm də, hə? Eləmə. Sən Allah, eləmə mənə görə heç nə. Yaxşı, o problemsiz yaşayım mən. Varlığın problemdir də. Nə dedin sən? Bəlkə mənə də bir çay verəsən, əzizim. Həyatım, qoy gəlsin, nişanlın sənə çay süs. Dedim sən də bu evin gəlini sən də, hə? Hı? Gəlinliyəm, Vüsalın həyat yoldaşıyam, sənin yox. Az qudurmuşduq, amma 200-300 yox, 15 min pul. Münərə bax, hamısını götürdü. Amma sən nə olur, birinci məndən bilirsən. Davud, sən pulun ailəmizindir. Mən sən pulu niyə uğurlayım, hə? Az birincisi o pul mənimdir. Götürsən də götürərsən, sənə nə var başqa iş deyir ki? Sən mənlə niyə belə danışırsan? Davud, mən sənin ailənəmi? Az nə ailə, sən hörmət qoymuşsan ağzına. Bayaq anam ki, yanda ağzına gələnə danışırsan, sənə dilin uzanım, hə? Hə, sənə dilini kəsərəm, hə, mən? Qudurmuşsan, ey sən Allah. Nə oldu? Hə? Gətirmədin bunu, Gör, nə deyirəm. Sən mən çıx yuxarı, sözüm var da bu da. Arzu götürmə, gör, sən deyirdim də. Götürüb eləməyib. Çıx yuxarı dedim, söz başa düş. Az eşitmir, sən nə deyirlər, sən çıx yuxarı da, hə? Nə oldu, hala pul var? Bulas, arzu götürməyib. Şərf üçün girmişdi otağa, şərfini axtarırdı, o götürməyib. Az arabana fırlatmayın, mənə tez digərim, hanı bular, mən zamanda pul aparmalıyam. Bəs kim götürüb, Gürcan? Alim, əli qurulmuş, bimar olmuş.
Bas alim var. Məzələr sümaylə. Alim var idi, indi yoxdur. Gedəndə, qaçanda götürüb aparıb. Az yalan danışmayın. Valla yalan danışmıram. Daha o gün sənə demədim. Məndən də kimin aparıb. Nə? Dedi ki, sonra da arzunu götürüb apararam. Sonra fikrindən daşındı. Azım onu mənə vaxtında deyirdin, onun iki gözünü bir deşikdən çıxardardım. Onun qandı da halaldı. Amma heç lafardan tapasam. Arzuya zəng elədiyi nömrə də işləmir. Vaxtında bunu demək lazım idi mənə. Bunu vaxtında, hamısını elə neyinirsiniz, süz eləyirsiniz də. Biz neyini? Bazı sən eləyirsən. Mən neyini mi? Azı kimi nə aparmışdı, mənə vaxtında deyərdin. Arzunu çağıranda gelmə olan ağzı burnun partladardım da mən də. Elə hamısı siz eləyirsiniz də. Sizə nə olur elə, bax, yaxşı olur elə. Yaxşı qutardıq. Yaxşı qutardıq. Günahkar mənim bedbaxt qızımdır da. Çox bedbaxtdır bu qız, çox. Bedbaxtım qızı. Cabir zəng eləyir sənə? Yox. Danışmıram Cabirlə. Niyə? Axmaqdır da. İstədim kömək eləyim, qayıtsın işinin başına. Sərt başa düşdü. Elə bildi ki, nəsə məqsədim var. Yoxdur ki, xəyal. Əlacın olsaydı, sən onun yerini keçərdin. Hə. Amma keçə bilmədim. O sürücü hər şeyi məhv elədi. Mənə Cabir elə ona görə lazım idi ki, sürücünün onun əlindən rədd eləyim də oradan. Amma gəlmək istəmədi. Fərəzətsiz. Salam. Salam, Lalim. Necəsən? Sağ ol. Mən də yaxşıyam. Könül. Gəl də mənlə. Köməyin lazımdır mənə. Tarıqla köməyə. Belim tutub mənim. Kömək nədir? Belim ağrı sən Allah. Nərim nədir? Biraz gəl. Daş daşıtdırmayacam sənə. Gəl görüm. Bildiyində tarix alıb, deyirəm ki, belim ağrıyıb səhərdən tutub, 5 dəqiqə oturmuşdum, birazdan gələrəm. Könül imkan ver də, bəlkə elə şey danışacaq, sən istəmirəm işləsən. Nə dedin sən? Deyirəm ki, imkan ver. Mən də sənə deyirəm ki, yavaş biraz. Qızlar, nə olub sizə, saç dolan? Bir dəqiqə deyən, yavaş olmasan nəyə necəksən? Ay, gör ki, mən də quyma qazacaqsan. Ağlama da, götür içəri. Götür, öldün ağlamaqdan. Zəmrəm, yenə ucuz ölüm istəyirəm. Canım tarzım mənim də sizində. Ölüm asandı, ağlın olaydı başında. Heç kəs ailəsini ərinin ayağına verir, bir dən bizdə görünüb. Burada sən, orada da səmaya. İnandım da, baba. Elə dedi ki, inandım da, inandım. Dedim ki, gedib xoşbəxt olaram da. Oldun, oldun xoşbəxt. Deyirdin ki, yaxşı elə balim pulları aparıb. Atan pula görə demirdim, yüzdən elə pul qurban olsun sənin töküntü dırnağı var. Mən sabah olmasam kim deyən ki, sənin dalında. Başıma qoydum, kim yiyə duracaqsən, heç kim. Gördün Gülşəni, bir dəqiqənin içində aləmi qatdı bir-birinə. Mən olmasam qərdişim bir gündə saxlamasam bu evdə. Onda siz elədiniz də. Dedim sizə ki, bu evi satın. Mənə payımı verin. Eləmədiniz. Dedim, torpağı sat bizim üçün bir dənə ev alın, onu da eləmədin. İndi ayrı evimiz olsaydı, aləmin çıxıb gedərdi. Axı, mən nə deyirəm, sən nə deyirsən, sən başın xarab olub, ay qız, dəlisən sən. A, tutaq ki, torbağı satdım, verdim pulu, getdi ev aldı. Sabahları o evdən atıcaq deyə səni bayra, ay bədbəxtin qızı. Sən nə yüzdən qayıdıcaqdın mənim evimə? Siz elədiniz, saymadınız onu. Adam yerdə qoymadınız. Onu bezdinə çıxdı, getdi.
Bu kadar dediğimi hiç bilmeyen hası olmadı. Heyif menden, heyif eziyetimden. Cemaat da bağlarından yaradı. Heyif. Heyif. Ne dedin sen? Ben Aygül'e buyu kazmışam. Günlerin var tekrarda sözünü. Ne de düz demirem belki. Düz demişsen. Kimse nasılsın ha? Özüne hesap edersen. Neydi gönlüm? Gönlüm, Lale. Bu ne demeydi ha? Yoşturun ön sözü. Bir dakika. Sen bilirdin Aygül nece fırıldakçıydı ha? Hamımız kurban olasız mene. Ben olmasaydım Aygül'ün ailesi de ağlayacaktı. Eşittin? Yalan danışma Aygül. Özünle de Aygül'ü bir tutma. Lale lazım değil de. Bir de yine lazım değil. Demek ki sen benim fırıldakçı. Ha? Sen de özünü kime göstersin ha? Nişanı mı yoksa ana mı? Bilirsen ne var? Bence sen çok da arkayan olma hiç kime. Lale şimdi bu sohbet lazım. Sen diyen. Diyen. Gönül besti. Ben buradayım ha. Sen ne ihtiyarla benim kızımla bu cür danışırsan. Yakşı eliyirem. Eşittin? Kızımın ağzına yok. Ne de? Birleşmişsiniz ki göz mene çatırancak. Kimdi burada birleşen? Sen ne danışırsan ha? Kutardı da boğazı yığdınız beni. İkinize de deyirəm. Yığışdırın özünüzü. Elə siz de beni boğazı yığmışsınız. Bak, axırıncı dəfə olsun, eşitdin? Axırıncı dəfə olsun. Bir de sen benimle belə danışsan cemaatin yanında pis olacak. Buna bak bir. Bunun danışığına bak be. Korktum senden, kork. Sana da lazım idi, ha? Dövü deyici sağlayabilirsin. Niye açtın bu ilanın ağzını, ha? Mən heç nə demə. Lale, görürəm sən bugün biraz gərginsən. Biz danışa bilməyəcəyik. Mən gedim, sabah gələrəm danışarıq. Sən qurtqamı ver mənə. Hələ, yaxşısı budur. Xəyal incimək. Geç daha, geç. Hələlik xala. Deyim. Sağ ol, Lale. Gedim sən. Hələ bugün axşam mama Səbinənin atası da gələcək. Necə olmalı çıxıb evə? Doğrudan ə. Bu qədər problemin içində bir on yeri çatmırdı. Sağ gəlməyəydi hiç. Amma elə nə deyirsən? Ha? Qızına görə gəldi, yazıq. Gedib onu aeroportdan qarşılamaq lazımdır. Mən gedə bilmərəm. Başa düşürsən, burada olmalıyam. Başa düşmədim. Mən getməliyəm qarşılamağa. Sən getməlisən də. Mama, mən gedib onun üzünə necə baxacam, hə? Birinci verdiyi sual mənə olacaq da. Deyəcək qızım hanı? Mən nə deyəcəm ona, mama? Cavab tapıb deyəcəksən. Gülşənə görə məcbursan, deməlisən. Cəmat gəlir axşam, mən heç bir şey eləməmişəm. Xəstəxanalardayam. Ay oğlum, mən bu qədər yükün altından necə çıxacam dura? Sən o pula dəyməmsən. Hansı pul olamam? Səndəki pula da, başqa pulumuz var bizim. Xəstəxana ödəməliyək pulunu. Bilirdim də, mən bilirdim ki, bu pulu mən xeyri xərcləyə bilməyəcəm də, bilirdim mama. Sən də dəhşət səni, abala mən kimdən alım, hə? Atova deyin göndərsin. Güzel, həkim, qız necədir? Biz əlimizdən gələni elədik, ananın vəziyyəti normaldır. Aha, çox şükür, çox şükür. Ancaq uşaq... Nə uşaq? Nə oldu uşağı? Təəssüf ki, saxlaya bilmədik. Hələlik ananın özünə deməmişik, ayılandan sonra deyəcək.